сарах бацыл. Шутка, шутка. Ач. Çok düşüşsüz ha. Çok düşüşsüz. Aç, onu da aç. Çok düşüşsüz. Çok düşüşsüz. Çok düşüşsüz. Aha. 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 Ben dedim ki siz çok ahmaksınız. Ahmaksınız. Aha. Bu değil, bu da değil. Var, var. Evet, değil. Hayır. Başka şey alabilirsin. Gel canım. Aç. Yo, bu sizdir. Bu artık eşek. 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 Şir ot yesin. Ha? Nasıl? Ha? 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 Bəli, can sağlıq. Biz bu, ha? Bu, hədi alın bəs, hədi alın. Bu, içindəki xaçıram, bəndə qurbanım, qurbanım xaçıram, qələt eləmişəm. Biz eləmirəm, qurbanım. Mən nə deymişəm, hamısı özməm, hamısı özməm. Bir, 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 qalqı, xaçıram, qurbanım. Mən sevincimdən uçuram, mən sevincimdən uçuram. Dəmin mənə, dəmin sevincimdən uçuram. Çıraq, çıraq! Sağ olun, Gökşen, zəng edəcəm sana. Hayvan! Oradan zəng elə, oradan yığ bizi. Çıraq, çıraq, çıraq! Dəli, dəli! Haa, nə dəli, dəli! Hayvan! Yavaş!